Milli Məclisin 15-ə dək deputatı koronavirusa yoluxub, onların əksəriyyəti müalicəsini ev şəraitində davam etdirir. Milli Məclisi aparatının işçiləri arasında da COVID-19-a yoluxanların olduğu bildirilir. Dağlı Qarabağda baş vermiş hərbi əməliyyatlar zamanı itkin düşmüş hərbiçilərin valideynləri və yaxınları Ermənistan Müdafiə Nazirliyinin binası qarşısında etiraz aksiyası keçirirlər. Ermənistan Müdafiə Nazirinin müavini Gabriel Balayan vəzifəsindən azad edilib. Qeyd edək ki, noyabrın 20-sində Ermənistanın Müdafiə Naziri David Tanayan vəzifəsindən azad edilib. Açıq havada maskasını çıxararaq siqaret çəkən şəxslər də cərimə ediləcək. Bunu Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov deyib. Nərmanov rayon cinayətinin başçısının birinci müavini vəzifəsinə yeni təyinat olub. Müvafiq əmrə əsasən İradə Mahmudova icra başçısının birinci müavini təyin edilib.